Derdinden yata bilmirəm. Bu şeiri sən Mən yazmışsan tək olsun. sənə yandım. Sən başqasına. Sevgimiz, əhdimiz bəs etmədi mi? Səndən danışanda dolur gözlərim. Ayrılıq səni heç incitmədi mi? Ayrılıq səni heç incitmədi mi? Uşaqlar, siz ona gedib hədiyyə atırsınız. Mənə niyə atmırsınız ki? Ay, biz ekran tıklayırlar. Eyvi yox. Ekran yox, el nətər yan, ürək zəd atsınlar mənə. Balaca göy ürəkdən. Ata, Sevgi bir donmuş buza bənzər. Sevgi bir donmuş buza bənzər. Gah əridər, gah üşüdər. Nağıl tək xoşbəxt olursan, sonra səni atıb gedər. Üzündəki təbəssümün, sevincini, kədərini, sənə olan sevgisini başqasına satıb gedər. Sənə olan sevgisini başqasına satıb gedər. Olsun, bu sən şeylərində kim kimə soxdun da, yəni. Hamı bir-birinə soxur gedir. Ay, baba, bir dənə bu sevgini axıra qədər sevib axıra baxıb, qalında duran şeiri yoxdur. Nakaryana. Hər zaman ayrılır. Deyir, yollara baxıram yaman tikanlı. Yollara baxıram yaman tikanlı. Tikanlı yollarla gələ bilərsən. Necə gəlir? Hər yeri duman, çəl, yağış. O yağışlı tufanda gələ bilərsən. Mən bir ömür boyu gözlərəm səni. Sən ömrünü mənə verə bilərsən. Sən gəlsən də gözlərəm, gəlməsən də gözlərəm. Mən bir ömür boyu səni sevərək gözlərəm. Çox sağ olun, təşəkkür edirəm. Amma bu şeir idi, yoxsa? Yox, qəzəl idi. Nə oldu? Çox sual verirsən. Hə, sən... Deyir, dərdin bir ayrı yandırır. Xəyalın güldürür məni. Bu sənin şeirin. Mən sənin üçün darıxmışam. Darıxmaq öldürür məni. Arada başqasının şeirləri. Sevgi kədər diyarıdır. Baxma, ömrüm baharıdır. Sən öldürsən, dərd yarıdır. Darıxmaq öldürür məni. Mən ölərəm köç olmasa, xəyallarım puç olmasa, yuxuma gələç olmasa, darıxmaq öldürür məni. Astaba yandı, ay bacı. Ölürəm. Bu da dəli oldu, dəli oldu. Bu da sənin şeyin. Deyir, mən sənsiz yaşamaram, ölərəm demə. Sən mənə əlinlə qıyan adamsan. Pis günümdə yalında olaram demə. Sən məni pis günə qoyan adamsan. Sən indi hamıdan dandığın eşki, güya ki qəlbində sandığın eşki. Əbədi ömürlük sandığın eşki, uzağı bir ilə qoyan adamsan. Sən məni ürəyindən qıyan adamsan. Allah, sən necə xiyar adamsan? Bu şeirin dalıdır. Bəli. Nə gözəl. Çox gözəl yazdın. Çox sağ olun, təşəkkür edirəm. Kaş sənə bir dəfə verərdi salam. Aha. Sən onun ömrünü verdiyin kimi. Mən sənsiz ölərəm deyən bir adam sənsiz də yaşayır gördüyün kimi. Deyir, elə baxırsan mənə sevgilim. Sevdiyin gözlər də yadından çıxıb. Yaddaşın körlanıb, bəlkə nə bilim. Verdiyin sözlər də yadından çıxıb. Qayıt illər öncə ötən günlərə. Ən gözəl çağlar da yadından çıxıb. Özümü qoymusan dağın başına. Çəkdiyim dağlar da yadından çıxıb. Çəkdiyim dağlar da yadından çıxıb. Hə, nə oldu ilə bax, uduza-uduza şiirlər deyirəm də sən ancaq. Mama, ürəyin doludur, yaman. Ürəyin sənin dolu, be, yaman belə yemək üzrə iştahın açıldı. Halaldır, mamiçka, sizi təbrik edirik, siz bugün bizim verişimizin qalib oldun. Öpürük, özünüzə yaxşı baxın. Çox sağ olun, təşəkkür edirəm. Şeylərimiz bizi bizdən...